15 sentyabr bilik gününü ali məktəblərin tələbələri də qeyd edib. 15 sentyabr bilik günü Qafqaz Universitetində də qeyd edilib. Mərasimdə çıxış edən Çağ Öyrətim İşlətmələri Şirkətinin prezidenti Ənvər Özərən və prorektor Cihan Bulut Qafqaz Universitetinin 18-ci tədris ilinə qədəm qoyduğunu deyiblər. Qəbul imtihanlarında yüksək bal toplayaraq prezident təqaüdünə layiq görülən 25 tələbə də bu ali məktəbdə oxuyacaq. Digər çıxış edənlər isə Azərbaycan dövlətinin təhsilə göstərdiyi diqqət və qayğını yüksək qiymətləndiriblər. Mərasimdə 600-dən yuxarı bal toplayaraq universitetə qəbul olan tələbələrə qiymətli hədiyyələr, prezident təqaüdçülərinə isə notbuklar təqdim edilib.